Əziz dostlar, COVID-lə bağlı vəziyyət bu dəfə daha ciddidir. Ehtiyatlı olaq. Yeni Ağaz.com xəbər verir ki, Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikasının Radiasiya Diagnostikası Şöbəsinin müdiri Aydın Əliyev sosial şəbəkədə müşahidələri və tövsiyələrini paylaşıb. Qorxutmaq məqsədi ilə demirəm, amma müşahidələrimi və eşitdiklərimi paylaşmağı borc bilirəm. 1. Daha sürətlə yayılır. 2. Bildiyimiz müalicələrə demək olar ki, tabi olmur. 3. Ağciyərləri daha çox zədələyir. 4. İldırım sürətlə ağırlaşma verə bilir. 5. Ağırlaşma və ölüm hallarının ehtimalı daha çoxdur. Tövsiyələrim. 1. Ən yaxşısı yoluxmamaqdır. 2. Ona görə də fiziki məsafə saxlayaq. Lütfən, açıq havada ən azı 1 metr, qapalı məkanlarda ən azı 1,5 metr. Anlayışlı olaq, bəzən müşahidə edirəm insanlar bir-birinin ağzının içinə girir sanki 3. Maskanı cərimə olunmamaq üçün yox, qorunmaq üçün geyinək.